Salam, hörmətli kanal izləyicilərimiz. Bu gün Əsmən Masazlı qəsəbəsində geniş həyət yanı sahəsinə malik olan 2 mərtəbəli 4 otaqdan ibarət olan evimizdə mən tanış edirəm. Xatırladım ki, gördüyünüz kimi 1-ci mərtəbə manat betondur, 2-ci mərtəbə manat betondur. 4 dövrəmə qoşa daşla inşa olunub. 2-ci mərtəbəyə qalxan pilləkənimizdir. Sağda evimizin qonaq otağı, mətbəxi və sol tərəfdə isə evimizin sanitar qovşağıdır. Birinci növbədə mən sizə evimizin qonaq otağı ilə tanış edim. Bax, belə bir möhtəşəm, gözəl bir dekorativ aboylarla işlənmiş, qızılı aboylarla işlənmiş qonaq otağıdır. Pəncərələr şəbəkə pəncərədir. Həyətin arasında 3-4 dənə maşın daxil olur. Qiymət çox gözəl qiymətdir, super qiymətdir. 90.000 manata belə bir möhtəşəm bir gözəl bir evimiz satışa çıxıb. Təcil olaraq qaz, su, işıq mərkəzi konstruksiyanın hamısı burada çəkilib hazır vəziyyətdədir. Həyətin sahəsini bax buradan görə bilərsiniz, hörmətli kanalcılar. Görün, bax bizdə maşın daxil olur, 3-4 dənə maşın daxil olur. Bütün kommunikasiya xəttləri qaydasındadır. Həyəti tam daşla döşənilib. Marşrut xəttinə və məktəbə çox yaxın bir ərazidə yerləşir. Buraya isə birinci mərtəbəyə aid olan sanitar qoşa hörmətli kanal izləyicilərimiz. Pəncərə düşən tərəf düşməyən tərəf qoşa daşla inşa olundu. İndi isə mən sizə ikinci mərtəbəsindən tanış edib. Pilləkənin lakı vurulmayıb ki, yəni alıcı aldıqdan sonra pilləkənimizin lakı vurulacaq ki, yəni ayaqqabı ilə girilməsin. Yəni o baxımdan lakı vurulmayıb. Dövlət ipotekasına yararlıdır. 4%, 8%, 5%, 6% fərqi yoxdur da. Yəni bank sizə kredit ayırıbsa bu evimizi kreditlə də əldə edə bilərsiniz. İkinci mərtəbədə isə sağda sanitar qovşağımız, bir yataq otağı, ikinci yataq, üçüncü yataq və balkonla çıxışıdır. Və sanitar qovşaqları gördüyünüz kimi termoqrafla işlənilib 61-20-yə. Bütün sistem çəkilib, yeri stopoldur. Mərtəbə arası bir daha xatırlayın, manat betondur. Solda evimizin belə bir gözəl bir yataq otağıdır. Pəncərəsinin qarşısını keçən bir maneə yoxdur. Qiymət çox super qiymət. 90.000 manata belə bir gözəl bir möhtəşəm ev. Və sözsüz ki, yenə də qiymətində endirim olunacaq. Koridor sistemi də gördüyünüz kimi genişdir. Və sonuncu yataq otağıdır, hörmətli kanal izləyicilərimiz. Tam yaşayış olan bir ərazidir. Buradan görə bütün yan görəsi hamısı villalardır. Və balkondan da